izləyicilərimiz, Targovdayam. Sizlərə bir dənə həyət ev çəkmişəm ki, hətta çəkirəm ki, düz Targovun mərkəzinə, zarafat eləyirəm, Xırdalanın Targovuna gəlir. Düz bir evin qarşısından, qapının ağzından düz avtobus gedir metroya. 2 sotun içərisində şəxsi tikilmiş evdir. Bu proyektdə fərqli bir proyektdir. Gəl göstərəcəm necə fərqli. Göstər oradan giriş qapısını. Maşınla gəldin, birbaşa uçursan həyətə. Daha saxlaya bilmirsən, uçursan həyətə. Gəl bura. Bax, bax, bax. Görürsən, həyətin kürsüsü da bu. Gəlsən pilləkənlərlə qəşəng özün üçün, telefon oynatma. Gəlsən pilləkənlərlə, düşürsən belə bir 2 sotun içərisində qoşa daş şəxsi tikili evə. Bax, göstər, evin sağı, solu, keçmək üçün yer. Bax, buradadır, göstər. Cüt daşla tikilib. Burada ağac gül əkiblər, bax belə səliqəli. Ev yerdən 4 daş kürsülüdür. Gəl buraya. O şeydir, nənələrimiz, babalarımız təndirdə çörək bişirirdi. Babalarımız yox, babalarımız divijeniyada olub. Nənələrimiz bişirirdi. Bax, həmən təndirdir, bax, bax, bax. Görürsən? Təndir zadı, hər şey hazır. 2 sotun içərisində qiymət super. Mərkəzi kanalizasiya sistemi, paket krişa. İndi isə daxil olduq evin içərisinə doğru. Ev əşyalı satılır. Nəzərinizə çatdırıram ki, gəl. Nə oldu, zəng gəlirdi? Ev əşyalı satılır. Gəl içəri. Göstər evin bir daha həyətini. Belə bir proyektdir. Gördüyünüz kimi. Gəl içəriyə doğru. Yerlər isti döşəmədir. Geniş bir dənə dəhlizi var. Burada mətbəx hissəsi yerləşir. Əşyalar qalmaq şərti ilə bir daha deyirəm, satılır. Burada hamamı sanuzeldir. Göstərdim. Burada yerləşir evin bir otağı. Cütdaşla inşa olunub. Gəl bura. Burada yerləşir evin geniş bir dənə yataq otağı. Çox genişdir. Olduq. Burada da bir dənə geniş yataq otağımız yerləşir. Otaqların ölçüləri çox genişdir. Pəncərələrin qarşısı da evin həyətinə doğru baxır. Bir də bir söz deyim, bir xatırlatma edeyim sizlərə ki, gələn müştərilər yerində razılaşma olunacaq. Avtobusda evin qarşısına keçir, bir daha deyirəm. Sənəddə bələdiyyə sənədi deyil. Avpark yaşayış kompleksinə məxsus olan müqavilədir. O müqavilənin də bütün xərcləri ev sahibi tərəfindən qarşılanacaq. Qiymət də təyin edilib 87 min manat, gəlib yerində baxıb razılaşma olunacaq. Sağ olun, salamat qalın.